Azərbaycanda investisiya mühiti çox müsbətdir. Biz neft və qaz sektoruna böyük sərmayələr cəlb etmişik. İndi isə hədəfimiz bərpa olunan enerjidir. Prezident İlham Əliyev Əbu Dabi dayanıqlılıq həftəsinin rəsmi açılışında çıxışı zamanı belə deyib. Dövlət başçısı Azərbaycanın bərpa olunan enerji ilə bağlı proqramından da danışıb. Azərbaycan enerji təhlükəsizliyini hələ bir neçə il əvvəl təmin edib. Bugün Azərbaycan nəinki öz enerji tələbatlarını təmin edir, o cümlədən xam nefti, neft məhsullarına, təbii qazı, neft kimya məhsullarını və elektrik enerjisini ixrac edir. Əbu Dabi dayanıqlıq həftəsinin rəsmi açılışında çıxış edən Prezident İlham Əliyev bildirib ki, bərpa olunan enerji ilə bağlı proqramımız tamamilə fərqli gündəliyə malikdir. Birincisi, bu onunla bağlıdır ki, nəhəng potensial var. İkincisi, biz onun sayəsində ixracımızı şaxələndirəcəyik. Əlbəttə ki, nəticədə iqtisadiyyatımızın yeni ekoloji təmiz sektoru yaranacaq. Cəmi 2 il əvvəl Azərbaycan Cənub Qaz Dəhlizi Mega Enerji layihəsini öz tərəfdaşları ilə başa çatdırıb. Azərbaycandan Cənubi Avropaya gedən inteqrasiya edilmiş boru kəmərləri sistemini qurub. Həmin boru kəmərinin uzunluğu 3500 kilometrdir. Təbii qaz ixracımız artır. 2021-ci ildə 19 milyard kubmetr idisə, bu il 24 milyard kubmetrə çatacaq. O artmaqda davam edəcək. Buna görə mən bir daha söyləmək istərdim ki, Azərbaycanın bərpa olunan enerji mərkəzlərindən birinə çevrilməsi planlarımız Azərbaycanın öz enerji təhlükəsizliyi ilə bağlı deyil. Belə ki, biz həmin işləri artıq söylədiyim başqa səbəblərə görə aparırıq. Dövlət başçısı Azərbaycanın potensialı haqqında da danışıb. 27 gigawatt of wind and solar onshore. Quruda 27 gigavatlıq külək və günəş enerjisi, 2020-ci ildə vətən müharibəsi zamanı azad edilmiş ərazilərdə 10 gigavatlıq külək və günəş enerjisi, həmçinin Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigavatlıq külək enerjisi imkanları mövcuddur. Yəni 200 gigavata yaxın potensial var. Əlbəttə ki, bizə kifayət qədər ixrac marşrutları lazımdır. Təbii ki, biz bütün bu layihələri mərhələli şəkildə icra edirik. Azərbaycanın beynəlxalq enerji şirkətləri ilə imzaladığı anlaşma memorandumları və sazişlər Azərbaycana 22 gigavata qədər külək və günəş enerjisini istehsal etmək imkanını yaradacaq. Yesterday, Masdar and Azerbaijan's National Dünən Masdar və Azərbaycan Dövlət Neft Şirkəti 4 gigavatlıq külək və günəş enerjisi stansiyalarının yaradılmasına dair razılaşma imzaladılar. Bu hələ qısa müddətli bir layihədir. Orta müddətli layihələr nəticəsində güclər 10 gigavata qədər artırılacaq. Bu tamamilə icra olunandır. Bununla bağlı yol xəritəmiz var. Yalnız həmin layihənin nəticəsində Masdar ilə apardığımız əməkdaşlıq Azərbaycanı yaşıl enerjinin çox mühüm ixrac mənbəyinə çevirəcəkdir. Bu məqsəd üçün Azərbaycanın ixrac marşrutları lazımdır deyən Prezident İlham Əliyev bildirib ki, dekabrın 17-sində Azərbaycan Gürcüstan, Macaristan və Rumuniya arasında Gürcüstanın Qaradəniz sahilindən Rumuniyanın Qaradəniz sahilinə qədər Qaradənizin dibi ilə elektrik kabelinin çəkilməsinə dair saziş imzalandı. This agreement was witnessed by the President of European Commission. Saziş Avropa Komissiyasının prezidentinin şahidliyi ilə imzalanmışdı. Planımız Azərbaycandan 4 gigavatlıq yaşıl enerjinin nəql etmək imkanını yaradacaq kabeli çəkməkdir. Lakin bu kifayət etməyə bilər. Burada söhbət artıq razılaşdırılmış həcmlər barədə gedir. Lakin planlarımız daha genişdir. Azərbaycanda investisiya mühiti çox müsbətdir. Biz neft və qaz sektoruna böyük sərmayələr cəlb etmişik. İndi isə hədəfimiz bərpa olunan enerjidir. Digər sözlə, planlarımız böyükdür və əminəm ki, işlərin öhdəsindən gələcəyik. Qeyd edək ki, Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Al Nəhyanın dəvəti ilə Birləşmiş Ərəb Əmirliklərinə işgüzar səfərə gedən Prezident İlham Əliyevin bu ölkəyə işgüzar səfəri başa çatıb. Əbu Dabi Prezident Havalimanında dövlət başçısına rəsmi şəxslər yola salıb.